Prezident yeni ərazilərin işğaldan azad olunmasının xəbərini verdi. Yaxın günlərdə açıqlayacaq. Müzəffər Azərbaycan ordusu hər gün yeni hərbi uğurlara imza atır. Hər gün demək olar ki, hansısa bir şəhər və ya kənd işğaldan azad edilir, yaxud həmin kəndlər nəzarət altına alınır. Bunu Türkiyənin Xəbər Global televiziyasının kanalına müsahibəsində Azərbaycan prezidenti İlham Əliyev deyib. Bu gün deyə bilərəm ki, bir neçə yaşayış məntəqəsi bizim tam nəzarətimiz altındadır. Sadəcə olaraq o yaşayış məntəqələrindən biz hələ girməmişik. Çünki hərbi nöqteyi-nəzərdən buna ehtiyac yoxdur. Ancaq müəyyən müddətdən sonra biz növbəti elanlar edəcəyik. Ona görə bütün cəbhə bu istiqamətlərdə Ermənistan məğlubiyyətə uğrayır və belə olan halda öz heyfinin mülki əhalidən çıxmaq istəyir deyə prezident qeyd edib.